Bugün ölkələri təbliğatla yıxırlar, böyük dövlətlər. Ölkələri bundan viran qoyurlar, sosial şəbəkələr vasitəsilə istənilən fəzanı formalaşdırırlar və əksər insanlar o fəzanın təsirinə düşür. Az adam var ki, o ictimai rəydən azad olsun, müstəqil düşünə bilsin. Bütün aparıcı kütləvi informasiya vasitələri əllərindədir. Bütün bu təbliğat vasitələrindən istifadə edib, istənilən ictimai rəy formalaşdırırlar, ruhun incimədən sən də onun dediyini təkrarlayırsan. Heç bilmirsən ki, düşün, mənim fikrimcə, sənin mənim fikrimcə deyənə qədər bilirsiniz nə qədər amillər təsir qoyub ki, sən deyəsən mənim fikrimcə, sənin fikrin deyil o. İncə işləyib sənin üzərində, səndə o fikri formalaşdırıblar. Xüsusilə böyük dövlətlər mahirdir bu işdə və istənilən dövlətdə qarşıdurma yaratmaq üçün bu şəkildə fəza ictimai rəy formalaşdıra bilirlər. Danışa da bilmirsən, izah eləyə də bilmirsən, başa sala bilmirsən. Az adamda cürət var, bu axına qarşı geçsin, bacarıq var, təsirlənməsin, müstəqilliyini qorusun, düşüncəsində heç kəsin əsiri olmasın. Az adamda var bu.